Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Salam, hörmətli tamaşaçılar. Xoş gördük hər birinizi. Xəbərləri təqdim edirik. Əvvəlcə qısa anonslarımızı təqdim edirik. Prezident İlham Əliyev Gürcüstana işgüzar səfər etdi. Dövlət başçısı İlham Əliyev və Gürcüstanın baş naziri İrakli Qaribaşvili mətbuata birgə bəyanatla çıxış etdilər. Şəhid ailələri və müharibə iştirakçıları aktiv məşğulluq proqramlarına cəlb olunur. Onlardan 8 min üçün isə kiçik bizneslər yaradılıb. Azərbaycandan Rusiyaya nota, kütləvi informasiya vasitələri nümayəndələrinin təxribat xarakterli hərəkətlərinin dayandırılması tələb edildi. İranın Xarici İşlər Nazirliyi təlimlərlə əlaqədar rəsmi açıqlama verdi. İranda etirazçılarla polis arasında qarşıdurma yarandı. Almanya'da isə nümayişçilər üçün dəstək aksiyası keçirildi. Təfərrüatlar hadisə yerindən birbaşa bağlantıda. Avropa Yenidən Qurma və İnkişaf Bankı Ukraynaya 3 milyard avro yardım paketini təsdiqlədi. İran Rusiya ordusunu güllə keçirməz jilet və dəbilqə ilə təmin edəcək. Rişi Sunak Britaniyanın yeni baş naziri seçildi. Qarşıdan gələn soyuq qışa nə dərəcədə hazırıq? 583 qazanxana və 88 istilik məntəqəsi saz vəziyyətə gətirilib. Bəs istilik mövsümünə nə zaman başlanılacaq? İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Gürcüstana işgüzar səfərə gəlib. Prezident İlham Əliyevin Gürcüstana səfəri zamanı nəhəng infrastruktur layihələrinin həyata keçirilməsində əməkdaşlıq edən iki ölkə arasında əməkdaşlığın yeni üfüqləri müəyyən olunacaq. Tbilisi şəhərinin Şotarustavelli Beynəlxalq Hava Limanında Prezident İlham Əliyevin şərəfinə fəxri qaraol dəstəsi düzülmüşdü. Azərbaycan Prezidentini Gürcüstanın Xarici İşlər Naziri İlya Dərçiyaşvili və digər rəsmi şəxslər qarşıladılar. Bugün Mısıxət rayonundakı Muxrani sarayında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Gürcüstanın baş naziri İrakli Qaribaşvili ilə təkbətək görüşü keçirilib. Bugün Prezident İlham Əliyev və Gürcüstanın baş naziri İrakli Qaribaşvili Mısıxət rayonundakı Muxrani sarayında Qarabağ xanlığının irsi sərgisi ilə tanış olublar. Sərgidə Qarabağ xanlığı tarixi və mədəni kimlik kitabının təqdimatı oldu.
Burada nümayiş olunan fotolar Qarabağ xanlığı tarixi və mədəni kimlik kitabından seçilərək götürülən artifaklar əsasında hazırlanıb. Onların arasında Qarabağ xanlığına aid edilən bayrağın məlum olan ilk təsvirini, Qarabağ xanları sülaləsindən qorunmuş Şah İsmailın qalxanı, qədim xalçaları, Sərdar məscidinin və onun fasadının dekorasiya piltələrini, həmçinin 19-cu əsr Şuşa şəhərinin görüntülərini, 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Sərdar Xan sarayının fasadını və daxili görünüşünü, 19-cu əsrə aid at yəhərini, 2 tar və 3 simli kamançanı əks etdirən fotolar, Mirzə Qədim İrəvaninin müəllifi olduğu Həsən Qulu Xan Qacarın, Fətəli Şah Qacarın portretləri xüsusi maraq doğurur. Müəlliflər qrupunun rəhbəri Profesor Eldar Nadiradze Qarabağ xanlığı tarixi və mədəni kimlik adlı kitabda 19-cu əsrdə Çar Rusiyasının Qarabağda həyata keçirdiyi hərbi və elmi ekspedisiyaları zamanı toplanan və hazırda Gürcüstan Milli Muzeyinin fondlarında saxlanılan Qarabağ xanlığına aid olan 300-dən çox artifaktın rəsmi toplanıb. Bu artifaktlar muzeyin arxivinə təhvil verildikdən sonra müəyyən səbəblərdən heç vaxt açılmayıb və 100 ildən artıq bir dövrdə arxivdə kataloqlaşdırmadan saxlanılıb. Çox nadir mədəni irsimizin göstəricisi olan nəşirdə kataloqlaşdırılmış bu kolleksiya Azərbaycan tarixinin ayrılmaz hissəsi olan Qarabağ xanlığına, onun zəngin mədəni irsinə beynəlxalq marağın artmasına töhfə verəcək. Kitab Azərbaycan, Rus, İngiliz, Fransız və Ərəb dillərində nəşr olunub. Qarabağ xanlığının irsi sərgisi ilə tanışlıqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Gürcüstanın Baş naziri İrakli Qaribaşvili mətbuata bəyanatlarla çıxış ediblər. Bu qısa mübit, patonu prezidentu, ülpasu məqovribu. Canab prezident, hörmətli dostlar, qonaqlar, bugün Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevi burada səmimiyyətlə salamlayıram. Cənab prezidentə təşəkkür edirəm ki, bugün Gürcüstana səfər edir. Ölkələrimiz arasında olan mehriban qonşuluq münasibətləri və strateji tərəfdaşlıq, o cümlədən bizim əməkdaşlıq gündəliyimiz sizin səfərinizin əhəmiyyətini vurğuluyur. Onu da vurğulamaq istəyirəm ki, sizin Azərbaycanla Gürcüstanın bir-birinə bu qədər yaxın olmasında töhfəniz çox böyükdür. Bizim ölkələrimiz arasında misilsiz dostluq və sıx münasibətlər var. Həmin münasibətlər tarixi əlaqələrimizə arxalanır, qarşılıqlı hörmətə arxalanır və mən əminəm ki, hazır ki, mövcud olan əməkdaşlığımız daha da yüksək səviyyəyə qalxacaq ölkələrimizin və xalqlarımızın rifahı naminə. Bugün bizim çox vacib görüşümüz oldu, müxtəlif məsələləri müzakirə etdik və ölkələrimiz arasında sıx tərəfdaşlığı bir daha vurğuladı. Biz hazırda dünyada baş verən prosesləri müzakirə etdik və razılığa gəldik ki, bugün Ukraynada baş verən hadisələr məhz danışıqlar yolu ilə həll edilməlidir. Onu da nəzərdən keçirdik ki, dünyada baş verən hadisələr yalnız sülh və sabitlik naminə həll edilməlidir. Həm bizim regionumuz üçün, həm də bizim xalqlarımız üçün. Bununla yanaşı, biz regional vəziyyəti nəzərdən keçirdik. Azərbaycan və Ermənistan arasında olan təmaslar, iki ölkə arasında sülh prosesini nəzərdən keçirdik və biz ümidvarıq ki, şəxsən mən və bizim hökumətimiz
sülh siyasetini yürütme için elimizden geleni edecek. Regionda olan mehriban komşuluk əlaqələri heç bir əməkdaşlıq formatına zidd deyil, bunu yalnız gücləndirəcək və əminəm ki, biz bir yerdə çox işlər görə bilərik. Cənab Prezident, sizin Praqada irəli sürdüyünüz təşəbbüsü də dəstəkləmək istəyirəm ki, Cənubi Qafqazda əməkdaşlıq formatı yaransın, biz iqtisadiyyat, enerji, nəqliyyat məsələlərini nəzərdən keçirdik. Gürcüstan Azərbaycan üçün önəmli ölkədir və eyni zamanda Azərbaycan da Gürcüstanın strateji tərəfdaşıdır. Biz artıq həyata keçirdiyimiz mühüm layihələri nəzərdən keçirdik. Bunlar tarixi layihələrdir. Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum kəmərləri, Bakı kəmərləri və orta koridor bizim həyata keçirdiyimiz layihələr bundan sonra da irəliyə aparılacaq və onları daha da sürətləndirmək niyyətindəyik. Mən sizin atanızdan bir stat gətirmək istərdim. Sizin ölkənizin ümummilli lideri. Bizim ona dərin ehtiramımız var onun xatirəsinə. Və o Gürcüstanda, Tbilisidə olanda o vaxtilə demişdir ki, Azərbaycan və Gürcü xalqları xoşbəxtlər ki, onlar qonşu xalqlardır və bizim əcdadlarımız həmin təmasları yaradıb və bugün də bizim vəzifəmiz odur ki, həmin əməkdaşlığı irəli aparaq və gələcək nəsillərə ötürək. Cənab Prezident, bir daha təşəkkür edirəm. Hörmətli Cənab Başnazir, hörmətli xanımlar və cənablar, ilk növbədə Cənab Başnazir, ölkənizə dəvət etdiyiniz üçün sizə təşəkkürümü bildirmək istəyirəm. Gürcüstanın bu gözəl yerində biz görüşürük. Gözəl mənzərəli yerlərdir və eyni zamanda külək də sanki Bakı küləyidir. Bu onu göstərir ki, külək də bugün bizim burada olmağımızı da alqışlayır. Yəni, mən doğrudan da özümü evindəki kimi hiss edirəm. Mən yenidən Gürcüstanda olmağımdan çox məmnunam. Cənab Başnazirlə bizim görüşlərimiz tez-tez keçirilir. Təkcə keçən il hörmətli Cənab Qaribaşvili iki dəfə Azərbaycanda səfərdə olub. Eyni zamanda beynəlxalq təşkilatların keçirdiyi tədbirlər çərçivəsində də biz daim görüşürük. Və əminəm ki, bugünkü səfər Gürcüstan və Azərbaycan arasındakı dostluq və qardaşlıq münasibətlərinə yeni təkan verəcək. Bu münasibətlər çox dərin ənənələr üzərində qurulub. Əsrlər boyu xalqlarımız dostluq, qardaşlıq, mehriban qonşuluq şəraitində yaşamışlar və bu möhkəm təməl üzərində dövlətlər arası əlaqələr də qurulubdur. Və bugün strateji tərəfdaşlıq əlaqələrimiz demək olar ki, müttəfiqlik səviyyəsinə qalxıbdır. Çünki bir çox sahələr üzrə biz fəal əməkdaşlıq edirik. Həm beynəlxalq təşkilatlar çərçivəsində daima bir-birimizi dəstəkləyirik. Eyni zamanda iki tərəfli formatda bir çox önəmli layihələr təkcə ölkələrimiz üçün deyil, bölgə üçün, bütövlükdə Avropa üçün xüsusi əhmiyyət daşıyır. Cənab Başnazirin qeyd etdiyi kimi bugün bir çox məsələlər müzakirə olundu. Hələ müzakirələr davam edəcək. Əlbəttə ki, bölgədə gedən proseslər, təhlükəsizliklə bağlı olan məsələlər müzakirələrin mərkəzində idi. İkinci Qarabağ müharibəsindən sonra yaranmış vəziyyətlə bağlı
ve Ermənistanla Azərbaycan arasında sülh danışıqlarının gedişatı ilə bağlı mən baş naziri məlumatlandırdım. Biz hesab edirik ki, Qarabağ münaqişəsi başa çatandan sonra vaxt gəlib çatıb ki, Azərbaycan ve Ermənistan sülh müqaviləsi imzalasınlar. Hər halda bizim niyetimiz bundan ibarətdir. Ve 5 esas prinsipdən ibarət biz öz təkliflərimizi Ermənistan tərəfinə təqdim etdik ve ümid edirəm ki, Ermənistan tərəfi də siyasi iradə göstərərək bu beynəlxalq birlik tərəfindən tanınan esas temel prinsiplər əsasında Azərbaycanla sülh müqaviləsini imzalayacaqdır. Əgər belə olarsa, Cənubi Qafqaza sülh gələcək ve eyni zamanda əməkdaşlıq için imkanlar yaranacaktır. Bugün eyni zamanda söhbət əsnasında Gürcüstan, Azərbaycan, Ermənistan məsləhətləşmələrin başlaması haqqında fikir mübadiləsi apardıq. Əgər Ermənistan tərəfi buna hazırdırsa, biz buna hazırıq. O ki, qaldı iki tərəfli gündəliyimizə, əlbəttə ki, ticarət dövriyyəmizin artması bizi sevindirir. Bu ilin 9 ayında karşılıklı ticaret dövriyesi 1 milyar dolara yakınlaşır. Elbette ki, Azerbaycan'ın sermayesiyle hayata geçirilen laheler bizim emektaşlığımızı daha da güçlendirir. Azerbaycan Gürcistan'a 3 milyar dolardan çok sermaye koyup ve bu sermaye karşılıklı faydalı sermayedir. Çünkü her iki tarafın maraqlarına cevap verir. Elbette biz bugün gelecek enerji siyasetimizle bağlı geniş fikir mübadiləsi apardıq. Baş nazir de qeyd etdiyi kimi hayata keçirilmiş laheler artık uğurla faaliyetdedir ve biz yeni laheler hakkında düşünürük. Biz gaz ihracatını dünya bazarlarına artırmaq fikrindeyik. Bu il 22 milyar kubmetr İxracımız olacaq, gələn il daha da artacaq. Bu ilin iyul ayında Avropa Komissiyası ile Azərbaycan arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair memorandumda göstərilir ki, növbəti 5 ildə Azərbaycan Avropaya qaz ixracatını 2 dəfə artıracaq. Yəni bizim niyyətimiz bundan ibarətdir, imkanlarımız da buna çatır. Ve beləliklə biz planlaştırırız ki, 2027-ci ildə Azərbaycanın təkcə Avropaya qaz ixracatı 20 milyar kubmetrə çatacaq. Ve elbəttə ki, bununla əlaqədar iki tərəfli formatta görüləcək işler həm müzakirə olundu, həm gələcək müzakirələrə də ehtiyac var. Eyni zamanda Bakı-Tbilisi-Ceyhan neft kəməri xətti ilə gələn il İxrac artırılacaq. Biz bununla beraber hal-hazırda istismarda olmayan Bakı Subsa neft kəmərindən də istifadə etmək istəyirik. Bu barədə də danışmışıq. Mən bizim planlarımız haqqında Cənab Baş Naziri məlumatlandırdım. Və buna da böyük ehtiyac var və böyük potensial var. Və yeni həyata keçiriləcək layihə elektrik enerjisi ilə bağlıdır. Azərbaycan çalışır ki, dünya bazarlarına öz elektrik enerjisini ixrac etsin və əlbəttə ki, təbii bizim ixrac istiqamətimiz Gürcüstandan keçir. Təkcə azad edilmiş torpaqlarda 10 gigavat gücündə bərpa olunan enerji növlərindən istifadə etmək olar. Xəzər dənizində isə bu rəqəm 157 gigavata çatır. Bu, yani beynəlxalq ekspertler tarafından tespit edilmiş rəqəmdir ve bu çok büyük rəqəmdir. Elbette ki, bu enerjini istehsal etmək ve bunu ixrac etmək bizim növbəti illerdeki vəzifemizdir ve burada Gürcüstan ile Azərbaycan necə ki diğer sahelerde bu sahede de fəal əməkdaşlıq edəcək. Yani bir sözlə, bölgəmizin iqtisadi potensialını artırmaq üçün çox gözəl imkanlar var. Enerji resursları, nəqliyyat dəhlizləri, onu da bildirməliyəm ki, Gürcüstanla Azərbaycan arasında yük daşımaların həcmi bu il 75% artıbdır. Mən
bildirme istedim ki Bakı Tbilisi Kars demir yolunun ötürme kabiliyetini biz 5 milyon tona çatdırmak fikrindeyik. Bu məqsədlə bu il ve gelen il bu layihaya Azerbaycan tarafından əlavə sermaye koyulacak. Artık bütün sermayeler hazırdır ve bu prosesa biz start vermişik. Çünkü Xəzər üzerinden Azerbaycan ve Gürcistan ve qonşu ülkelerden geçen nəqliyyat yollarına büyük ihtiyaç var dünyada. Həm geosiyasi vəziyyətlə bağlı, həm bütövlükdə yeni nəqliyyat yolları bütün yol boyunca yerleşen ülkelerin maraqlarına cevap verir. Ona göre Bakı-Tbilisi-Kars demir yolunun götürme kabiliyetini 5 milyon tona çatdırılması. Eyni zamanda Gürcistan limanlarından istifadə ederek Orta Asiyadan ve bütövlükdə Asiyadan Qərb istiqamətinə və əks istiqamətə ötürülən yüklərin həcminin artırılması artıq yeni reallıq yaradır və biz buna hazır olmalıyıq. Mən bildirməliyəm ki, biz Bakı Beynəlxalq Dəniz Ticaret Limanının ötürmə qabiliyyətini 15 milyon tondan 25 milyon tona qədər çatdırmaq istəyirik. Artıq bütün göstərişlər verildi və vəsait də ayrılacaq. Ona göre bu nəqliyyat sahəsində Gürcistanla Azerbaycan arasında sıx koordinasiya aparılmalıdır. Çünkü bizim birgə layihələrimiz eyni vaxtda tamamlanmalıdır. Transit ölkə olmaq üçün mütləq qonşularla yaxşı münasibətlərin olmalıdır. Çünkü qonşularla bu münasibətlər olmadan heç bir ölkə etibarlı transit ölkəyə çevrilə bilməz. Bizim isə Gürcistanla dostluq, qardaşlıq, tərəfdaşlıq münasibətlərimiz bu imkanları yaradır. Və bütövlükdə hal-hazırda enerji resurslarına dünyada və Avropada böyük tələbat olduğu üçün Gürcistanla Azərbaycan bax, bu məsələdə bir cəbhədən hərəkət edərək, bir nöqtəyə vuraraq öz milli maraqlarını təmin edəcək. Baxın, görün, bax, iki qardaş ölkə arasındakı əlaqələr bölgə üçün, Avropa üçün və dünya üçün nə qədər əhəmiyyətlidir. Və yenə də demək istəyirəm ki, bütün bu uğurların təməlində bizim dostluğumuzdur. Xalqlarımızın dostluğu, liderlərin dostluğu və birgə fəaliyyət. Ona görə mən bir daha bu gözəl fürsətə görə, məni bu gözəl yerə dəvət etdiyi üçün hörmətli baş nazirə təşəkkürümü bildirmək istəyirəm. Dost qardaş Gürcü xalqına daim firavanlıq, rifah və sülh arzuluyorum. Sağ olun. Bugün Gürcistanın Mısıxetiyar rayonundakı Muxrani Saray kompleksində mədəni proqram təqdim olunub. Azərbaycan Prezidenti İlham Əliyev və Gürcistanın Başnaziri İrakli Qaribaşvili tədbirdə iştirak ediblər. Mədəni proqramda Gürcü xalqının milli adət və ənənələri nümayiş etdirildi. Prezident İlham Əliyev və Başnazir İrakli Qaribaşvili milli Gürcü rəqslərinə baxdılar. Tədbirdə Gürcistanın milli musiqisi və rəqsləri, Gürcü mətbəxinin nümunələri, o cümlədən şirniyyatlar təqdim olundu. Bugün mədəni proqramdan sonra Muxrani Sarayında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Gürcistanın Başnaziri İrakli Qaribaşvilinin birgə işçi naharı olub. Prezident İlham Əliyevin Gürcistana işgüzar səfəri oktyabrın 24-də başa çatıb. Tbilisi şəhərinin Şotarustaveli Beynəlxalq Havalimanında dövlətimizin başçısının şərəfinə fəxri qaralı dəstəsi düzülmüşdü.
Azərbaycan Prezidenti İlham Əliyevi Gürcüstanın Başnaziri İrakli Qaribaşvili yola saldı. Regional dövlətlər olan Azərbaycanla Gürcüstan bugün bir çox sahələrdə uğurlu fəal əməkdaşlıq qurub. Qarşılıqlı hörmət və etimad üzərində qurulan münasibətlər dinamik inkişaf eləyir. Ölkələrimiz arasında siyasi, iqtisadi, humanitar sahələrdə formalaşan əməkdaşlıq Avropa ilə Asiyanı birləşdirən nəqliyyat dəhlizi üçün də bir mühüm töhfədir. Xalqlarımız arasında münasibətlər uzun tarixə əsaslanır. Əsrlər boyu davam edən yaxşı qonşuluq və dostluq tarixinə əsaslanır. Hesab edirəm ki, bu, böyük dinamikanı nümayiş etdirən və faktiki olaraq bir çox sahələrə əhatə edən cari münasibətlərimizin inkişafı üçün çox yaxşı zəmindir. Xalqlarımız arasındakı tarixi münasibətlərə söykənən Azərbaycan-Gürcüstan əlaqələri hər zaman yüksək səviyyədə olub. İki ölkə arasında imzalanan dostluq, əməkdaşlıq və qarşılıqlı təhlükəsizliyin möhkəmləndirilməsi haqqında müqavilə strateji tərəfdaşlığın təməlini qoyub. Siyasi diyaloqun gücləndirilməsində dövlət başçılarının qarşılıqlı səfərlərinin və görüşlərinin mühüm rolu var. Daim bir-birinin ərazi bütövlüyünü dəstəkləyən ölkələrimiz beynəlxalq platformalarda da yaxşı əməkdaşlıq qurub. Gürcüstan sözsüz ki, siyasi, iqtisadi, mədəni və digər sahələrdə ikitərəfli əlaqələrimizin güclənməsində maraqlıdır. Biz həmçinin regionda sülh və sabitliyin olmasında maraqlıyıq. Bu, güclü iqtisadi inkişafın təməli olacaq. Siyasi münasibətlərin möhkəm təməli iqtisadi əməkdaşlığın genişləndirilməsinə, uğurlu beynəlxalq neft-qaz, nəqliyyat layihələrinin reallaşdırılmasına yaxşı zəmin yaradıb. Bizim enerji və nəqliyyat layihələri kimi birgə layihələrin icrası üzrə yaxşı tariximiz var. Bu layihələr regionun siyasi, iqtisadi, nəqliyyat və energetika xəritəsini dəyişmişdir. Ölkələrimiz arasında güclü tərəfdaşlıq olmasaydı, bu layihələrin icrası mümkün olmazdı. Tarixi İpək yolunun üzərində yerləşən Azərbaycanla Gürcüstanın birgə irimiqyaslı nəqliyyat layihələrini uğurlu icra etməsi, regionda yük axınının həcminin dəfələrlə artırılmasına imkan yaradıb. Hansı ki, bu layihələr həm də regional sülhə və sabitliyə də mühüm töhfə verir. Rüstəm Mikayılzadə, Rauf Məmmədov, ASTV Xəbər. İranın Xarici İşlər Nazirliyi təlimlərlə əlaqədar rəsmi açıqlama verdi. Azərbaycan Rusiyaya nota verib. Rusiyadakı səfirliyimiz bu barədə məlumat yayıb. Bu ölkənin birinci kanalında yayımlanan böyük oyun verilişinin efirində rusiyalı politoloqlar və erməni əsilli ekspertlər tərəfindən səsləndirilmiş açıq-aşkar anti-Azərbaycan çıxışları, Azərbaycanın ərazi bütövlüyünün şübhə altına alınması və dövlət xəritəsinin təhrif olunması ilə əlaqədar səfirliyimiz Rusiyanın Xarici İşlər Nazirliyinə rəsmi sərt etiraz notası göndərib. Xüsusilə vurğulanıb ki, verilişin qonaqları Ermənistan cəmiyyətində revanşist qüvvələri keçmişdə qalan münaqişəni canlandırmağa təhrik eləyir. Dövlət telekanalında qərəzli bəyanatlardan istifadə və aşkar siyasi təxribatlara yol verilməsi Rusiyanın rəsmi mövqeyinə zidd olmaqla yanaşı, həm də regionda uzun müddətli sülhün, sabitliyin, təhlükəsliyin təmini istiqamətində atılan addımlara xələl gətirir. Azərbaycan tərəfi Rusiyadan kütləvi informasiya vasitələri nümayəndələrinin təxribat xarakterli hərəkətlərinin dayandırılması, gələcəkdə təkrarlanmaması üçün təxirə salınmaz tədbirlər görməyi tələb eləyib. Təlimlər heç bir qonşu dövlətə qarşı yönəlməyib, qonşularla münasibətlərin inkişafı İran üçün prioritetdir. Bunu İranın Xarici İşlər Nazirliyinin sözçüsü Nasir Kənani deyib. Təlimlərin əvvəlcədən planlaşdırıldığını deyən Nazirliyin sözçüsü bildirib ki, ortaq sərhədlərin təhlükəsliyi İran İslam Respublikası üçün strateji seçimdir. Stat. İran təlimlərinin mesajını almalı olanlar, yəni bu təlimlərin birbaşa auditoriyası olanlar təbii ki, mesajı aldılar və alacaqlar. Statın sonu. İran və Azərbaycan hökuməti arasında dostluq münasibətlərinin olduğunu deyən Kənani təlimlə bağlı Azərbaycan hökumətinin səlahiyyətli orqanlarına məlumat verildiyini də diqqətə çatdırıb.
Azərbaycanda mühüm tarixi hadiselerin yaşandığı ve Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın ülkemize sefer ettiği bir zamanda İranın Xarici İşlər Nazirinin qəflətən Ermənistana getməsi və orada bəyanatlar səsləndirməsi təsadüfi baş verən hadisə deyil. Bu göstərir ki, İran regionda atılan addımlardan bərk narahatdır və bölgədə davamlı sülhün yaradılmasını istəmir. Bu narahatlığını biruzə verərkən isə ermənipərəst siyasətini və anti-Azərbaycan mövqeyini gizlədə bilmir. Region ülkeleriyle dinç konuşuluk ve dostluk siyaseti yürüden Azerbaycan'ın durmadan artan nüfuzu İran'ı ciddi narahat edir. Postmunaqişe dövründe Ermenistan için xilas edici nefeslik rolunu oynayan İran, Azerbaycan'a karşı düşmənçiliği mövqeyi tuttuğunu açıq-aşkar gösterir. Bu ülkenin Xarici İşler Naziri Hüseyin Emir Abdullahiyanın İravana son seferi çerçevesinde İran hükümetinin Ermenistan'ın Təbriz şehrinde baş konsulluğunu açmağa hazır olduğunu beyan etmesi ve iki ülke arasında ticari əlaqelerin 700 milyon dollardan 1 milyar dollara çatdırılmasının mümkünlüğünü vurgulaması bunun əyani sübutudur. Ermenistan'ın İrandan qaz almağa ehtiyacı var, indi yanacaq almağa ehtiyacı var. Neyi İrana satacak bu Ermenistan? Ne istehsal edir Ermənistan ki, onu İrana satsın. Ona göre bunların ticari dövriyesinin artmağı aslında heç bir bunun belə deyə, əhmiyyəti yoxdur. Əlavsus, axı, sanksiya altındadır İran. Bunlar aldığı qazın əvəzinə elektrik enerji satıb verirlər İrana. Bəs yanacağın əvəzinə neylə bunlar xərci keçəcəklər? İranın Xarici İşlər Nazirinin Ermənistanın və regionun təhlükəsizliyini eyniləşdirilməsi və onu şimal-cənub mühüm transit marşrutlarından biri hesab etməsi, habelə bu transit marşrutu üzrə yük maşınlarının və sərnişinlərin hərəkətini sürətləndirmək üçün İravanla maksimum əməkdaşlıq edəcəkləri ilə bağlı səsləndirdiyi fikirlər rəsmi Tehranın qeyri-sağlam məntiqindən xəbər verir. Çünki Ermənistan İran da daxil olmaqla bütün həmsərhəd dövlətlərə qarşı bu və ya digər şəkildə ərazi iddiaları irəli sürən təcavüzkar dövlətdir. Digər tərəfdən maraqlıdır ki, İran dəfələrlə bölgəyə aid olmayan ölkələrin regiona müdaxiləsinə qarşı çıxdığını bəyan edib. İndi isə uzaq coğrafiyadan özünün marağında olan ölkələrin cəlb edilməsi ilə yeni platformalar yaradılmasını istəyir. İran İslam Dövləti üçün qırmızı xətt Azərbaycanın 20% ərazilərindəki 67 məscid olmalıydı. Onların dağıdılması olmalıydı. Azərbaycanlılara məxsus olan qəbristanlıqlar, qəbirdaşları olmalıydı. Məsidlərdə donuzun, İslamda haram bilinmiş donuzun saxlanılması olmalıydı. Və eyni zamanda 35 kilometrlik sərhəd deyil, Azərbaycanla 765 kilometrlik araz boyu sərhəd hesab olunmalıydı. Amma çox təəssüflər olsun ki, bugün İran Ermənistanın İrana qarşı attığı addımlara rəğmən belə bugün Ermənistanın təhlükəsini özünün təhlükəsizliyi hesab edir. İravanda özünü gülünç vəziyyətə salmaqla 3 gün Ermənistanın baş naziri Nikol Paşinyanın qəbulunu gözləyən İran rəsmisinin bəyanatı açıq-aşkar riyakarlıqdır. Ermənipərəst siyasət yürüdən İran, İravan tərəfindən necə aşağılandığının fərqində deyil. İranın Azərbaycanla sərhəddə keçirdiyi anti-Azərbaycan xarakterli təlimlər də göstərdi ki, Molla rejimi əslində öz əleyhinə işləyir. Çünki təlimlər dünyaya İranın müasir dövrün hərbi standartlarından çox-çox geridə qalan qeyri-peşəkar nimdaş ordusunu nümayiş etdirdi. İranın ciddi cəhdlə təriflədiyi dronlarının Ukrayna ordusu tərəfindən asanlıqla məhv edilməsi də bunun bariz nümunəsidir. Bütün bunlardan sonra İran Ermənistan haqqında deyil, özü barədə düşünməlidir. Sahil İskəndərov, Rauf Məmmədov, ASTV Xəbər. İranda Məhsa Əmininin polis nəzarətində ölümündən sonra baş qaldıran etirazlar 6 həftədir səngimir. Euronews-un məlumatına görə aksiyaların 39-cu günündə küçələrə çıxan tələbələrlə polis arasında qarşıdurma olub. Xuzistan əyalətində təhlükəsizlik qüvvələri yollarda barikadalar quran etirazçılara rezin dəyənəklər və gözyaşardıcı qazla müdaxilə edib. Yürüş iştirakçıları biz döyüşəcəyik, öləcəyik, İranı geri qaytaracağıq şüarını səsləndiriblər. Amerika Birləşmiş Ştatları və bəzi Avropa ölkələrində də İranlı etirazçılara dəstək nümayişi keçirilir. Ən geniş aksiyalardan biri Almanya paytaxtında təşkil olunub. Avropa İttifaqı isə İrana yeni sanksiyalar tətbiq etməyi planlayıb. İndi təfərrüatlarını birbaşa Berlindən bizimlə bağlantıda olan xüsusi müxbirimiz Günay Məmmədova bizə çatdıracaq. Hər vaxtınız xeyir olsun Günay. Efirdəsiz. Eşidirik sizi. Buyurun.
Akşamımız xeyir Samirə. Beləliklə, Avropada İrana qarşı negativ münasibət yüksəlməkdədir. Həftə sonu Berlində İrandakı etiraz aksiyalarına həmrəlik məqsədi ilə keçirilmiş aksiya da bunu deməyə əsas verir. Aksiya başa çatsa da, bugün də Berlin küçələrində vətəndaşlar tərəfindən yazılmış anti-İran şarlara rast gəlmək olur. Aksiyaya gəlincə Berlinin mərkəzində qələbə sütununa toplaşan 80 min insan hökumət dairəsi boyunca yürüş etdi. Qadınlar, həyat, azadlıq şüarları yazılmış plakatlarla 80 min insan, o cümlədən Avropanın hər yerindən vaxtilə İrandan qovulmuş minlərlə İranlı və İran əsilli insan iştirak etdi. Təşkilatçılar federal hökumət qarşısında aydın tələblər irəli sürdülər. İslam Respublikası adlı cinayətkar dövlətlə danışıqları dayandırın, İslam Respublikasının agentləri, əlaltıları və oliqarxları ilə əməkdaşlığı dayandırın. Siyasi birinə gəlincə, hələlik Almaniyanın İrana qarşı siyasətində bu qədər əhatəli dönüşün əlaməti yoxdur. Məhsa Əmininin ölümündən və İran rejiminin oradakı nümayişlərlə şiddətli reaksiyasından sonra Almaniya-Avropa Birliyi səviyyəsində sanksiyalar siyasını genişləndirmək üçün kampaniya apardı. 11 nəfər və 4 təşkilat, o cümlədən vitse qrupun əsas üzvləri və hüquq mühafizə orqanları sanksiya siyasına əlavə edildi. Avropa Birliyi tədbirlərinə səyahət qadağası və aktivlərin dondurulması da daxildir. Almaniya daha kəskin reaksiya verməlidirmi? Avropa ekspertlərinə görə indi kursu dəyişməyin əsl vaxtıdır. İranla bağlı yeni strategiya ehtiyac var. Avropa İttifaqının indiki şəxsi sanksiyaları yarımçıq və zəif kimi qiymətləndirilir. Tehran əsilli Bundestag deputatı Bijan Sarayi isə bildirir ki, İranın cəsur mülki əhalisini dəstəkləmək üçün konkret tədbirlərə ehtiyac var. Bu qədər Samirə, mənim çatdıracaqlarım bunlar idi. Buyurun, söz sizdə. Təşəkkür edirik Günay, minnətdarıq. Qarşıdan gələn soyuq qışa nə dərəcədə hazırıq? 583 qazanxana və 88 istilik məntəqəsi saz vəziyyətə gətirilib. Bəs istilik mövsümünə nə zaman başlanılacaq? Bu barədə hazırladığımız sujeti bir qədər sonra sizə təqdim edəcəyik. Davam edirik. Milli Məclisdə siyasi partiyalar haqqında yeni qanun layihəsinin ictimai müzakirəsi keçirilib və müzakirələrdə Milli Məclisdə təmsil olunan, eyni zamanda parlamentdən kənar siyasi partiyaların nümayəndələri iştirak ediblər. Partiya sədrləri qanun layihəsi ilə bağlı təklif və iradlarını da bölüşüblər. Mövcud siyasi partiyalar haqqında qanun 30 il əvvəl qəbul edilib. 30 il ərzində Azərbaycanda keçirilən islahatlar nəticəsində ölkənin nüfuzu artıb, beynəlxalq münasibətlər sistemində söz sahibinə çevrilib. Yeni reallıqlar siyasi partiyalar haqqında yeni qanun layihəsinin hazırlanmasını zərur edib. Bu fikirləri qanun layihəsinin ictimai müzakirəsində vitse-spiker Fəzail İbrahimli səsləndirdi. Bildirdi ki, yeni qanun layihəsi hazırlanarkən Venesiya Komissiyasının siyasi partiyaların fəaliyyətinin tənzimlənməsi ilə bağlı verdiyi tövsiyələr əsas götürülüb. Ekspert komissiyası yaratdıq. Ən yaxşı mütəxəssislər və ekspertlər tərəfindən 20 ölkənin bu sahədəki təcrübəsi diqqətlə öyrəndi, araşdırıldı və bizim qanun layihəsinin hazırlanmasında ciddi rol oynadı. Deyim ki, qanun layihəsinin hazırlanmasında siyasi partiyalar tərəfindən gələn təkliflər də kifayət qədər əsaslı rol oynadı. 47 siyasi partiyadan 250-yə qədər təklif gəldi. Biz bu təklifləri qruplaşdırdıq, təhlil etdik. Yeni qanun layihəsində siyasi partiyaların fəaliyyətinə yalnız dövlət qeydiyyatına alındıqdan sonra icazə verilməsi nəzərdə tutulur. Yəni, əvvəlki qanundan fərqli olaraq bu məsələ daha da konkretləşdiriləcək və siyasi partiyalar hüquqi şəxs olmalıdır tələbi qoyulacaq. Reyestr aktualdır, günün tələbidir. Bütün dünyada proseslər elektronlaşma üzərində qurulur. Amma burada reyestrin təqdim edilməsinin forması aydın deyil. Yəni, mən o siyaları Yeni Azərbaycan Partiyası 800 min insanın siyasını mı çap edib təqdim etməlidir, nə formada eləməlidir? Ona görə bunun yalnız elektron qaydada mən düşürəm ki, və reyestrə hansısa bir şəxslərin daxil olma imkanının yaradılmasından söhbət elektron qaydada, yəqin ki, bu formada əksini tapmalıdır. Digər partiya nümayəndələri də qanun layihəsi ilə bağlı təkliflərini bildirdilər. Britaniyanın, Amerika Birləşmiş Ştatlarının 2-3 partiyalı sistem ənənəsi var. Lakin bu o demək deyil ki, bu ölkələrdə digər partiyalar yoxdur. Mən bildiyimə görə Amerika Birləşmiş Ştatlarında təqribən 400 siyasi partiya var.
ne olup kim galip gelir? İki partialı mübarizə gedir və bu iki partiyalı mübarizə də uzun illərdir formalaşan ənənədən irəli gəlir. İstəmişik ki, Azərbaycanda siyasi partiyalar fəal olsun, siyasi partiyalarda dinamika olsun. Bu inancıma görə də mən bu qanunu müdafiə edirəm və əminəm ki, bu qanun partiyaların fəaliyyətini təmərküzləşdirəcək və heç bir halda partiyaların fəaliyyətinin məhdudlaşdırılması üçün nəzərdə tutula bilməz və belə bir niyyət də yoxdur. Müzakirələrdən sonra qanun layihəsi ilə bağlı növbəti dinləmənin təşkili qərarlaşdırıldı. Həmin dinləmənin formatı dəyişdiriləcək və edilən təkliflər nəzərə alınacaq. Sabir Bilalov, Nuran Ələkbərli, ASTV Xəbər. Azərbaycanla Gürcüstan arasında elm və təhsil sahəsində əlaqələrin inkişafı gündəmdədir. Gürcüstanın təhsil və elm naziri Mikhail Çxinkelinin ölkəmizə səfəri də məsələ bu məqsədə xidmət edir. Gürcüstanlı nazir Mikhail Çxinkelinin Bakıda səfəri bir sıra görüşlərlə yadda qaldı. Bakı Dövlət Universitetində keçirilən görüşdə bu təhsil ocağı ilə Gürcüstan universitetləri arasında elm və təhsil sahəsində təcrübə mübadiləsinin zəruriliyi vurğulandı. Həmçinin Gürcüstan Universitetləri ilə əməkdaşlığın genişləndiriləcəyi, qarşılıqlı müəllim-tələbə mübadiləsinin birgə layihələrin həyata keçiriləcəyi, ikili diplom proqramlarının imzalanacağı diqqətə çatdırıldı. Görüş zamanı yadda qalan məqamlardan biri də universitetin tələbələrinin nazirlə Gürcü dilində həmsöhbət olması idi. Gürcü nazir Tbilisi Dövlət Universitetində Azərbaycan şünaslıq ixtisasının tədris edildiyini diqqətə çatdırdı. Nazir hər iki ölkədə qarşılıqlı olaraq Azərbaycan və Gürcü dillərinin tədris olunması ilə bağlı ilkin müzakirələrin aparıldığını da dedi. Bakı Dövlət Universiteti ilə Gürcüstan Universitetləri arasında əməkdaşlığın gücləndirilməsini müzakirə etdik. Həmçinin universitetlər arasında akademik əməkdaşlığının genişləndirilməsi və təkmilləşdirilməsi barədə ətraflı danışdıq. Gürcüstan və Azərbaycan strateji tərəfdaşdırlar. Biz də öz növbəmizdə təhsil sahəsində bu əlaqələri gücləndirmək və daha da təkmilləşdirmək üçün əlimizdən gələni edəcəyik. Təhsil Nazirliyində Nazir Emin Əmrullayevlə görüşdə isə pedagoji heyət üçün ixtisas artırma təlimlərinin təşkili, ha belə iki ölkənin ali təhsil müəssisələrinin arasında birbaşa əlaqələrin genişləndirilməsi ilə bağlı fikir mübadiləsi aparıldı. Rauf Məmmədov, Elşad Heydərov, ASTV Xəbər. Qarşıdan gələn soyuq qışa nə dərəcədə hazırıq? 583 qazanxana və 88 istilik məntəqəsi saz vəziyyətə gətirilib. Bəs istilik mövsümünə nə zaman başlanılacaq? Azad olunmuş ərazilərdən daha 89 mina aşkarlanıb. Mina Təmizləmə Agentliyinin məlumatına görə oktyabrın 17-dən 22-sinə kimi Tərtər, Ağdam, Xocavənd, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 61, tank əleyhinə 28 mina və 367 partlamamış hərbi sursat zərərsizləşdirilib və nəticə itibarilə 381 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. İki il bundan öncə bizi şanlı zəfərdən 16 gün ayırırdı. Ərazi bütövlüyümüz uğrunda apardığımız haqq savaşında Azərbaycan ordusu hər gün irəliyə doğru irəliyirdi və azğın düşmən döyüş meydanındakı məğlubiyyətinin acısını mülki əhaliyə atəş açmaqda görürdü. Müharibənin 28-ci günü haqqında daha ətraflı növbəti sujetdə. 24 oktyabr 2020-ci il, 44 günlük vətən müharibəsinin 28-ci günündə döyüş əməliyyatları cəbhənin Ağdərə, Xocavənd, Hadrut və Qubadlı istiqamətlərində davam edirdi. Rəşadətli Azərbaycan ordusunun həmlələri nəticəsində düşmənin silah sursat və yanacaq ehtiyatları anbarları sıradan çıxarıldı. Əhəmiyyətli kommunikasiya xətləri nəzarətə götürüldü. Həmin gün Qubadlı istiqamətində Ermənistan hərbi hava qüvvələrinə məxsus döyüş təyyarəsi, eləcə də Ağdərə və Cəbrayıl istiqamətində pilotsuz uçuş aparatları hava hücumundan müdafiə bölmələrimiz tərəfindən zərərsizləşdirildi. Öz növbəsində döyüş aviasiyamız cəbhənin Ağdərə və Ağdam istiqamətlərində Ermənistan silahlı qüvvələrinin 3 tankını, 2 sığınacağını və 4 dayaq məntəqəsini dəqiq zərbələrlə məhv etdi. Oktyabr ayının 24-də artıq Füzulinin demək olar ki, bunkerlər tamamən işğaldan tam olaraq azad eləmişdi. Bunkerlərdə onların dayana bilməyəcəkləri Azərbaycan ordusunun qarşısında nəinki düşmənin hazırladığı o yeraltı bunkerlər. Heç belə
bütün ermənilər gəlib dursaydı da döyüş mövqeyində yenə də Azərbaycan ordusunun qarşısını ala bilməzdi. Oktyabrın 24-də bir neçə vacib yüksəklik də azad edildi. Döyüş meydanında rəşadətli ordumuz qarşısında tab gətirə bilməyən düşmən dinç sakinlərə qarşı təxribatlarını davam etdirirdi. Ermənistan ordusu tərəfindən həmin gün Coranboya 2 Simmers raketi atıldı. Ön cəbhədə əzici üstünlüyümüz informasiya cəbhəsində də davam edirdi. Oktyabrın 24-də Fransanın nüfuzlu Figaro qəzetində müsahibə verən Prezident İlham Əliyev Azərbaycanın prinsipial mövqeyini bir daha bütün dünyaya bəyan etdi. Toğrul Quluzadə, Nuran Ələkbərli, ASTV Xəbər. Dövlət başçısının göstərişi ilə 44 günlük vətən müharibəsindən sonra şəhid ailələri müharibə iştirakçıları ilə bağlı yeni geniş miqyaslı sosial dəstək paketi həyata keçirilir və bu çərçivədə həmin şəxslərin aktiv məşğulluq proqramlarına cəlb olunması işləri aparılır. Azərbaycanın iqtisadi maliyyə imkanları genişləndikcə vətəndaşların rifah halının yüksəldilməsinə yönəldilən tədbirlərin əhatə dairəsi genişləndirilir. Şəhid ailəsi üzvləri və müharibə iştirakçılarının işlə təmin edilməsinə xüsusi həssaslıqla yanaşılır. Şəhid ailələrini, müharibə əlillərini işlə təmin etmək üçün çoxsaylı tədbirlər həyata keçirilir. Əsas odur ki, yerlərdə də bu kateqoriyadan olan insanlara diqqət göstərilsin. Rayon icra orqanlarının nümayəndələri onlara biganə qalmasınlar. Bu kateqoriyadan olan vətəndaşların məşğulluğunun təmin olunması istiqamətində indiyədək 19 minə yaxın şəxslə iş aparılıb. Keçirilən görüşlərin nəticəsi olaraq 13 mindən çox şəxs aktiv məşğulluq proqramına cəlb edilib. Onlardan 8 min üçün isə kiçik bizneslər yaradılıb. Sosial dəstək proqramından yararlanan vətəndaşlardan biri də şəhid Kəmran Qasımovun atası Fazil Qasımovdu. O, 8 aydır ki, öz kiçik biznesini qurub. Bunun fevral ayından bu işlə məşğulam. Özüm məşğulluq agentliyinə müraciət elədim. Sağ olsunlar, onlar da bu avtoyuma marka avadanlıqlarla təmin elədilər məni. Vətən müharibəsi iştirakçısı Nurlan Mürvətli isə işlə təmin edilib. Cari ilin iyul ayında Dövlət Məşğulluq Agentliyi tərəfindən vakansiya elan olunmuşdu və mənim də diqqətimi çəkdi. Ümumiyyətlə, Dövlət Məşğulluq Agentliyinin son dövrdə gördüyü islahatlar, layihələr diqqətimdə idi və həmin vakansiyanın tələblərinə baxdıqda, özümü uyğun gördükdə müraciət elədim. Şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanan şəxslərin məşğulluğuna dəstək məqsədi daşıyan məşğulluq marafonu çərçivəsində 2501 nəfər işlə təmin edilib. Bununla yanaşı şəhidlərin ailə üzvləri və veteranlar peşə hazırlığı kurslarına cəlb edilir. Əmək bazarına inteqrasiyasına dəstək göstərilir. Sədaqət Süleyman, Vüsal Arisoy, Nuran Ələkbərli, ASTV Xəbər. Avtobus dayanacaqlarını zəbt edən nəqliyyat vasitələri ilə bağlı reydlər keçirildi. Nə üçün gəlib bax avtobus dayanacağını ərazisə saxlayır? Seyircə çıxaram burada, problem yoxdur. Bununla yanaşı. İctimai nəqliyyat dəhlizə hesab edilən küçə və prospektlərində avtobus zolağının tədbiqindən başlanılıb. Görülən tədbirlər nə dərəcədə effektiv olacaq? Davam edirik. Rusiyanın Ukraynaya hərbi təcavüzü davam edir. Mülki infrastruktur obyektlərinə zərbələr fonunda Ukrayna ərazisində Belarusdan təhlükə ilə bağlı xəbərdarlıq olunub. Bu arada Avropa Yenidən Qurma və İnkişaf Bankı Ukraynaya yardım paketini təsdiqləyib. İranın isə Rusiyaya hərbi dəstəyi sürətlə artır. Avropa İttifaqının ümumi müdafiə strategiyasına ehtiyacı var. Bunu isə Ukraynadakı müharibə fonunda Charles Michel bəyan edib. Avropa İttifaqı ölkələri Ukraynadakı müharibə fonunda silahlanma xərclərini artırmağa məcburdur. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, Polşa, Almaniya və Litvanın silahlanma üçün xərcləri artırmaq niyyətinə münasibət bildirərkən belə deyib. Fikrimcə, hazırki vəziyyətdə başqa seçimimiz yoxdur, deyə o bildirib.
Avropa Yeniden Qurma və İnkişaf Bankı isə Ukraynaya 2022-2023-cü illərdə yardım etmək üçün 3 milyard avro həcmində paketi dəstəkləyib. Bu barədə qurumun prezidenti Odil Reno Basso, Kiyevdə Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşü zamanı məlumat verib. Bildirilib ki, bu vəsait ölkədə biznesin və iqtisadiyyatın dəstəklənməsi üçün nəzərdə tutulub. Rusiyaya isə işğalı davam etdirməkdə İran yardım edir. İran Rusiya ordusunu güllə keçirməz jilet və dəbilqə ilə təmin edəcək. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsi məlumat yayıb. Bildirilib ki, yaxın zamanda 3000 ədəd mühafizə dəsti, 1500 güllə keçirməz jilet, 1500 ədəd dəbilqənin təhvil verilməsi planlaşdırılır. Hazırda İran döyüş sursatları Belqrad vilayəti 3-cü motoatıcı diviziyasının 1061 logistika mərkəzinin ambarındadır, deyə məlumatda bildirilir. Ukrayna Müdafiə Nazirliyindən o da bildirilib ki, İran hakimiyyəti Rusiyaya yeni tipli PUA, Araş 2 və İran raketlərinin döyüş istifadəsinə kömək üçün yeni məsləhətçilər qrupu göndərməyi planlaşdırır. Ukrayna Silahlı Qüvvələri ölkəyə Belarusdan da təhlükə gözləyir. Baş qərargahın xəbərdarlığında bildirilir ki, Ukraynada mühüm infrastruktur obyektlərinə Belarus ərazisindən raket və aviasi zərbələri, o cümlədən İran dronları ilə hücum təhlükəsi var. Həmçinin qeyd olunur ki, oktyabr ayı ərzində Belarusda səfərbərlik resurslarının yoxlanması davam etdirilir. Potensial çağırışçılar barədə məlumatların yoxlanması və dəqiqləşdirilməsi üçün yerli icra orqanları yanında xüsusi qruplar yaradılıb. İlkin Cəlizadə, Fərdə Abbasova, Rauf Məmmədov, ASTV Xəbər. Ukrayna mövzusu ilə də davam edirik efirimizin və müharibənin bugünü nələr yaşanıb, indi Kiyevə bağlanırıq. Xüsusi müxbirimiz Amal Alışarlı bu arada ətraflı məlumat verəcək bizə. Hər vaxtın xeyir olsun Amal. Biz Qara Dəniz hövzəsi ilə bağlı sual vermək istəyirik. Buyurun, eşidirik. Axşamınız xeyir Samirə. Qara Dəniz hövzəsi ötən həftədən bəri bəli xüsusilə Xersonda gedən proseslər diqqət mərkəzindədir. Ukrayna ordusu tərəfindən əks hücum əməliyyatları bölgə üzrə davam etdirilir. Bugün Xerson və Odessa səmalarında Rusiya hava qüvvələrinə aid 2 ədəd K-52 alligator helikopter vuruldu. Xersonda işğaldan yeni azad olunmuş bir sıra yaşayış məntəqələri də var. Eyni zamanda Xerson və Zaporojyadakı bəlli nöqtələrdən Rusiya hərbi birliklərinin təxliyə tədbirləri də davam edir. Prezident Zelenski də bu mövzuya sonuncu çıxışında xüsusi yer ayırdı. Prezident dedi ki, Zaporojya Atom Elektrik Stansiyası və Kaxovka Su Elektrik Stansiyasına Rusiya ordusu tərəfindən minalar düzülür. Hər iki obyektdə bombalar yerləşdirilir. Bir qədər əvvəl bölgəni zorla beynəlxalq hüququ tapdayaraq özünə birləşdirən dövlət indi bölgənin iki strateji obyektinə bombalar yerləşdirməklə faktiki olaraq bölgə əhalisini potensial fəlakətlə üz-üzə qoyur. Zelenski dedi, gedişat onu göstərir ki, Rusiya dövləti artıq nə etdiyini özü də bilmir. Ancaq Ukrayna xalqı məsələnin mahiyyətinin fərqindədir və tarixi təcrübə göstərir ki, Rusiya humanitar fəlakət deməkdir. Onun ordusunun olduğu yerdə faciələr və səfalət qaçılmazdı. Elə bu səbəbdəndir ki, 8 aydan çoxdur xalq olaraq işğala qarşı əzmlə müqavimət göstəririk deyə Prezident Zelenski bildirdi. Şərq təmas xəttində də hərbi durum gərgin olaraq qalır. Orada da Donbasın episentr nöqtəsi Donetsk vilayətindəki təmas xətləridir. Son sutkada aparılan əməliyyatlar nəticəsində Müdafiə Nazirliyinin məlumatına görə 400-dən çox hərbçisini itirib Rusiya ordusu və eyni zamanda Rusiyanın texniki itkilərinin də miqyası ciddidir Donbasda. Paytaxtda isə nisbi sakitlik müşahidə olunur. Bugün Ukrayna Kəşfiyyat İdarəsinin rəhbəri Kiril Budanov danışdı. Dedi ki, Ukraynanın iri şəhərlərində mülki infrastruktura və enerji resurslarına qarşı həyata keçirilən hərbi cinayətlərdə Rusiya qədər İran da məsuliyyət daşıyır. Məhz İran istehsalı olan kamikadze aparatları ilə mülki əhalinin elektrik enerjisindən məhrum edilməsi üçün hava hücumları təşkil edildi. Budanov deyir ki, İran rejimi hər nə qədər inkar etsə də hərbi cinayətlər mövzusunda Rusiya-İran müştərək işbirliyinə dair əlimizdə konkret faktlar var. Samirə, məndən hələ ki bu qədər, söz sizdədir.
Təşəkkür edirik Amal. Devam edelim. Rişi Sunak Böyük Britaniyanın yeni baş naziri seçilib. Liderlik yarışında məhz onun rəqibi olan Penny Mordaunt geri çekilib. Bununla da Rişi Sunak Birleşmiş Krallığın hükmür başçısı postuna yerlənib. 42 yaşlı siyasetçi Britaniya tarixinde son 200 ilin ən gənc və ilk Hindistan əsilli baş nazidir Sunak. 1980-ci ildə Böyük Britaniyada doğulub. O, sabiq baş nazir Theresa May'in dövründə nazir madı. Boris Johnson'ın dövründə isə maliyyə naziri işləyir. But one thing. Avtobus dayanacaqlarını zəbt edən nəqliyyat vasitələri ilə bağlı reydlər keçirildi. Nə üçün gəlib bax avtobus dayanacağını ərazisə saxlayır? Seyirsə çıxaram burada, problem yoxdur. Bununla yanaşı. İctimai nəqliyyat dəhlizi hesab edilən küçə və prospektlərində avtobus zolağının tədbiqinə başlanılıb. Görülən tədbirlər nə dərəcədə effektiv olacaq? Soyuq qış günləri artıq yaxınlaşır və necə deyərlər, qış artıq qapını döyməkdədir. Soyuq havalarda əhalinin istilik tələbatı da təbii ki bu arada artır. Bəs aidiyyatı qurumlar bu tələbatı ödəməyə hazırdırmı? Əməkdaşımız Nuray Mustafa bu sualın cavabını axtarmağa çalışdı. Havalar soyuyor, payız qış mövsüm artıq özünü göstərməyə başlayır. Elə bu ərəfədə də evlərin və obyektlərin istiliklə təminatı məsələsi gündəmə gəlir. Bu səbəbdən də 583 qazanxana və 88 istilik məntəqəsi saz vəziyyətə gətirilib. Havaların soyuması ilə istiliklə bağlı qayğılarımız da artır. Bu sahədə problemlər yaşanmaması üçün gərək aylar əvvəldən hazırlığa başlanılsın. Çatışmazlıqlar müəyyən edilərək aradan qaldırılsın. Hazırda paytaxta və regionlarda bütün qazanxanalara nəzarət baxışı keçirilir. Sabahdan etibarən işlər yekunlaşacaq. İstilik mövsümünün başlanılması paytaxtda noyabrın 15-dən nəzərdə tutulur. Dağ rayonlarında isə evlərə istilik daha tez noyabrın 1-dən veriləcək. İşğaldan azad olmuş ərazilərdə biz Şuşa şəhərində fəaliyyət göstəririk. Orada hükümətin göstərişinə əsasən 7 qazanxana tikilərək çox qısa müddətdə istismara verilmişdir və hal-hazırda həmin 7 qazanxana fəaliyyət göstərir. Şuşa şəhəri də dağətəyi şəhərlərdən biri olduğuna görə orada mövsüm 1 noyabr tarixindən etibarən başlayacaq. Bütün qazanxanalarımız saz vəziyyətdədir, işlək vəziyyətdədir. İstehlakçıları keyfiyyətli, dayanıqlı və fasiləsiz qazla təmin etmək üçün mövsüm ərəfəsində geniş miqyaslı tədbirlər həyata keçirilib. Payız qış mövsümündə qaz sərfiyyatının artması ilə bağlı eyni zamanda şəbəkədə qaz təzyiqlərində artması müşahidə olunur. Bununla əlaqədar olaraq qaz kəmərlərinin daha etibarlı şəkildə fəaliyyət göstərməsi üçün bu ildə, ötən ildə olduğu kimi də Azərqaz İstehsalat Birliyi tərəfindən 1000-ə yaxın qaz kəməri hava ilə yenidən sınaqdan keçirilmişdi. Qaz kəmərlərinin sıradan çıxmış hissələri, yaxud da ki, sızma olan hissələri yeni borularla əvəz olunmuşdu. İşğaldan azad olunan ərazilərdə magistral və paylayıcı qaz qurğularının quraşdırılması işləri aparılır. Qış aylarında ölkə yollarının normal istismarı, hərəkətin fasiləsizliyinin və təhlükəsizliyinin təmini məqsədi ilə də hazırlıq işləri görülür. Sürət həddini hava şəraitinə uyğun olaraq seçməlidirlər. Bununla yanaşı nəqliyyat vasitələrinin texniki sazlığını diqqət yetirməli və yol boyu bunu təmin etməlidirlər. Yəni, xüsusilə də ara məsafəsi, sürət həddinin əməl olunması, nəqliyyat vasitələrinin texniki sazlığı bu əsas əhəmiyyətli məsələlərdəndir ki, yəni ani bir diqqətsizlik yol nəqliyyat hadisəsinin baş verməsinə gətirib çıxarır. Bir sözlə, aidiyyatı qurumlar qarşıdan gələn qış mövsümünə hazırlıq işlərini başa çatdırmaq üzrədir. Hazırlığın hansı səviyyədə və keyfiyyətdə aparıldığı özünü soyuq qış günlərində göstərəcək. Nuray Mustafa, Qəhrəman Məmmədov, Mətin Paşayev, ASTV Xəbər. Paytaxtda müntəzəm marşrut xətləri üzrə sərnişin daşımada səmərəliliyin artırılması, gündəlik ictimai nəqliyyatdan istifadə edən sərnişinlərin rahatlığının təmin edilməsi məqsədlə tədbirlər keçirilir və tədbirlər sırasında da avtobus dayanacaqlarını zəbt edən nəqliyyat vasitələrlə bağlı reydlər də daxildir. Həmçinin ictimai nəqliyyat üçün əsas hərəkət dəhlizi hesab olunan yollarda avtobus zolağının tətbiqinə başlanılıb. Daha ətraflı əməkdaşımız Niftullah Məmmədlinin süjetindən öyrənəcəyik. İctimai nəqliyyatın hərəkətində yaranan çətinliklərin aradan qaldırılması, süni sıxlıqların qarşısının alınması, sərnişinlərin təhlükəsiz və operativ şəkildə daşınmasını təmin etmək məqsədi ilə paytaxtın müxtəlif ərazilərində reydlər keçirilir.
dəfələrlə tərəfimizdən məlumat verilir, xəbərdarlıq olunur, nəzərə profilaktik tədbirlər keçirilir, amma heç bir halda bu kimi hallara diqqət eləmirsiniz. Çəkiliş zamanı yolun avtobus dayanacağında və ikinci zolağında qanunsuz parklanma edən nəqliyyat vasitələrinə də rast gəldik. Elə buna görə avtobuslar dayanacağa yaxınlaşa bilmir. Məcburiyyət qarşısında sərnişinləri yolun ikinci zolağında endirib mindirirlər. Nə üçün gəlib bax avtobus dayanacağına ərazisə saxlayır? Seyirsə çıxaram burada, problem yoxdur. Amma mən deyirəm ki, tapdalamamışam, o xətti tapdalamamışam. Hazırda sarkotun üstündə sizsə? İndi arxa tərəf deyəni çıxaram. Müştəri gözləyib gedirib, götürüb gedirdim. İkinci palçada saxlayanda onun kamera çəkir onu görə. İctimai nəqliyyatdan istifadə edən sərnişinlərin rahatlığının təmin edilməsi məqsədi ilə həyata keçirilən tədbirlər bununla məhdudlaşmır. Şəhər mobilliyi prinsipləri əsas götürülərək paytaxtın əsas ictimai nəqliyyat dəhlizi hesab edilən küçə və prospektlərində avtobus zolağının tətbiqinə başlanılıb. Zolağın tətbiq olunduğu ərazilərdən biri də ictimai nəqliyyatın sıx hərəkət etdiyi Ziya Bünyadov prospektidir. Yeni avtobus zolağı Gəncə prospektindən başlayaraq Məhəmməd Hadi küçəsi, Qaraqarayev, Ziya Bünyadov, Moskva prospektlərindən keçmək şərti ilə Bakı Beynəlxalq Avtovazal kompleksinə qədər uzanacaq. Gündəlik bu yoldan 70 marşrut xətti üzrə mindən artıq avtobusla təxminən 830 mindən çox sərnişin daşıyacaq. Hər bir sürücü bilməlidir ki, bu cür zolaqlara təyinat üzrə daxil olmayan nəqliyyat vasitələri İnzibati Xətalar Məcəlləsinin 327-ci maddəsinin 1-ci bəndinə uyğun olaraq, yəni yol nişanının tələbini pozduğuna görə 40 manat məbləğində cərimə oluna bilərlər. Hər bir sürücü unutmamalıdır ki, bu cür qayda pozuntuları nəinki yol patrul xidməti əməkdaşlarının ərazidə olduğu vaxtda, həmçinin xüsusi texniki vasitələrin imkanları ilə də elektron qaydada tərtib oluna bilir. Gələcəkdə ümumiyyətlə bu zolaqların xüsusi təyinatlı avto nəqliyyat vasitələri üçün, həmçinin operativ nəqliyyat vasitələri üçün, misal olaraq təcili tibbi yardım, yanğından mühafizə xidmətlərində bu zolaqlardan istifadə etmələri səbəbindən, yəni daha operativ hadisə yerinə çatacaqlar. Gələcəkdə təbii ki, bu zolağın nəticəsində yaranacaq effekt digər küçələrdə də tətbiq olması nəzərdə tutulub. Əgər dəhliz boyunca avtobusların maniyyəsiz hərəkəti təmin edilsə, bu, günün pik saatlarında sərnişinlərin mənzil başına rahat çatdırılmasına imkan verəcək. Niftullah Məmmədli, Zaur Bayramov, Rauf Məmmədov, ASTV Xəbər. Belə xəbərləri təqdim etdik. Saat 21:15-də Jali Əsgərovanın təqdimatında əsas məsələ verilişini izləyə biləcəksiniz. Görüşmə ümidi ilə. Sağ olun.